Dostlar, hər vaxtınız xeyir. Birinci yarım üzrə yekunlaşdırılmış tapşırıqların izahına baxırsınız. Sıranın artan veya azalan olduğunu müəyyən et. Verilmiş ədədləri boş yerə yaz. 23-34 deməli artır. Kiçikdən böyüyə doğru artır. Ən kiçiyimiz 39, 46, 62, daha sonra isə 74 olacaq. 96-87 deməli azalır. Böyükdən kiçiyə doğru. Ən böyüyü 71'dir, daha sonra 56, 52 və 24. Düşünürəm ki, siz bunları artıq rahat yerinə yetirə bilirsiniz. İkinci tapışıq da çox asandır. İnanmıram ki, siz burada çətinlik çəkəsiniz. Artıq ilin birinci yarımın sonuna gəlmiş isə, siz bunu rahat yazmalısınız. Düşünmürəm ki, burada çətinlik çəkən uşaq olsun. Olan varsa, yenidən mən düşünürəm ki, artıq o birinci sinifdə problemi var ki, onun dairəsində həmin şagird toplaya bilmir. 6, 8, 8, 7. Yəni artıq o uşaqda onun dairəsində toplamaqda problem var. Xüsusi olaraq ondan işləmək lazımdır. 9, 4, 13, 1 yadda ola bilsin ki, yaddan ondan uşaqlar olar. 11, 1 yadda. Bura diqqət edin. 14, 1 yadda. 8, 10, 1 yadda. 6, 7. 11 biyatda, 6 biyatda var, 7, 8'den 6, 14 biyatda, 8, 9, 12 biyatda, 9, 12 biyatda, 7, 8, 7, 3, 10, 14, 5, 6, 7, 15, 6, 11 biyatta 9 16 biyatta 6 7 8 11 11 üstü 2 13 6 8 9 12 15 5 6 9 17 6, 7, 8. Sürətdə hesablamağa çalışın. 4, 6, 7. Daha sonra yoxlaya bilərsiniz. Videonu dayandırıb yoxlayın. Bunlar asan olduğu üçün izahat vermək düşünürəm. Yəni ki, bu, əgər bəzi şagirdə çətinlik çəkirsə, yenə barmağından hesablamalıdır. Çox işləyən şagird artıq barmağına ehtiyac duymur. 4-cü də 24-ün üstündə 35. Bu tapşırıq sizə biraz çətin görünə bilər. Toplayıb növbəti yerə yazırıq. 9, 5, 59. Bura yazırıq 59. İndi 59-dan 13 çıxırıq. 9-dan 3, 6, 5-dən də 1, 4. Bura yazırıq 46. İndi 46 ilə 48-i topluyuruq. 14 biyatda. 8, 9, 94. 94-dən 61 çıxırıq. 4-dən 1, 3. 9-dan 6, 3. Buraya yazırıq 33. 33-dən də 27-ni topluyuruq. 0 biyatda. 6 cavab elədi. 60. Keçirik növbətinə. Boş dairənin içində verilmiş ədədlərdən biləsini yazın ki, tərəzin sağ gözü sol gözündən aşağıda olsun. 17, üstə gəl 25. Eləyəcək cavab 42. Belə olan halda, burada düz indi yeni PDF-lərdə 43 olmalıdır. 43-ü seçəcəksiniz. 42-dən daha ağır 43-dür. Deyir ki, 20 üstə neçə gəlsəm 48-dən ağır olar. Bura 29 qoysam, 48, 49, 48-dən ağır olar. Düzdür. Bunu beynimizə belə elədik. 48 çıxılsın, 20 elədi, 28. 28-dən ağır nə olacaq? 29. Bu düzdür, burada sizə PDF-lərdə 29 olacaq. Məndəki köhnədir. bir yadda. 4, 4, 8, 9. 95.
Deməli, daha ağır nə olacaq? 95-dən 99 olacaq. Hasili təkrar toplama ilə tap. Yəni 2-dən 8, 8, 3-dən 8 bərabərdir 16. 3-dən 7. 21. 4-dən 7, 28. 8. Təkrar çıxma ilə. 0 cavabı alana qədər çıxırıq. 27-dən 9 çıxana 18, 18-dən 1 dənə 9 çıxıram 9, 9-dan 9 çıxana 0. Neçədən 9 çıxdım? 3-dən. Deməli 27 bölünsün 9 neçə eləyir? 3. 20-dən 10 çıxanda 10, 10-dan da 10 çıxanda 0. Deməli 20-ni 10-a böləndə 2 dənə. 15 çıxılsın 5, 10. 10-dan 5, 5, 5-dən də 5 çıxanda 0. Neçədən 5 çıxdım? 3 dənə. Gəlin indi baxaq. Xalçada olan fiqurların adlarını və sayını yazın. Dairə. Sayırıq 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə dairə. 3 bucaq. 1, 2, sarılara baxın. 3. Kvadrat. Bir dənə özü böyük kvadrat. Bir də içində balaca kvadrat. 2 dənə. Sonra paralelogram. Baxırıq. 1, 2, 3, 4. Daha sonra romb. Romb paxlavadır. Baxın. Bir dənədir. Daha sonra 5 bucaqlı. Tünt yaşıl rəngdə olan. 2 dənə. 6 bucaqlı. Bir, iki, üç, dörd. 4 dənə. 8 bucaqlı. 1, 2, 3, 4, 5, 6, 7, 8 bucaqlıdan. Bak, bu yekə mavin görürsünüz. 8 bucaqlıdır. Bir dənədir. Keçirik bu tərəfinə. Düz bucaqlı. Özü mavi bir dənə, 2, 3, 4, 5 uzun soğuklarda 5 dənə. Paralelogram. Bir, 2, 3, 4, 5, 6, 7, 8 dənə. Sonra 5 bucaqlı. Bir, iki, üç, dört, altı bucaqlı, bir, iki, üç, dört, beş, altı, yeddidən yuxarıda, yeddidən aşağıda, yeddi, yeddi, on dörddən altı bucaqlı, romb, bir, 2 3 bucaq 1 2 3 4 kvadrat 1 2 Və bir dənə də ortada dairə. Dairədən də bir dənə. Keçək növbəti fiqurumuza. Elxan 2 kub, 1 kuboid, 1 piramidan şəkildəki kimi yapışdırıb ev modeli düzəltdi. Alınan modeldə tillərin, təpələrin və üzlərin sayını tapın. Bəzən şagirdlər deməli, piramidanın, kubun və
Düz bucaqlının hamısını bir yerdə, tillərini bir yerdə sayır. Amma bu doğru deyil. Artıq F fiquru alınıb. Və F fiqurunun tilləri 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bu birbaşa 9, 10, 11, 11, 12, 13, 14, 15, 16 dənə. Baxın, bəzən içindəki, bax bu içindəki olanları da sayırlar. Çünki mən sinifdə sərbəst bunu işlədərkən şagirdlərdə bunu daha çox müşahidə etdim. Yəni, doğru deyil. O evin içi də artıq. Biz kənarlarını sayırıq. Təpələrini sayırıq indi isə. Mavi eləyik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə də nə oldu? Təpəsi oldu. Bax, buraları da sayanlar var. Buralar sayılmır. Ev dişin, evin ortasında, bax, evin bu dam uzunluğunda, bu ortada təpə nöqtəsi olur. Xeyr, olmur. Üzlərinin sayı. Gəlin, baxaq. Bax, bu ön üzü. Sağ, sol, ön, arxa 4 dənə. Piramidanın 4 dənə nəyi? Yuxarıda 4 dənə piramidanın üzü. Sonra gəlin, bax, bucaqlarımıza, kuboidimizə baxaq. Ön, arxa, sağ, sol. 4 dənə də burada oldu. Bir dənə də altda, aşağı hissəsi. 4 yuxarıda, 4 ortada, bir dənə də aşağıda 9 dənə elədi. 9 dənə də üzü olmuş oldu. Bir dənə evi fikrinizdə yaradın və yaxud da bunu əyani olaraq əlinizdə həmin fiqurları üst-üstə qoymaqla görəcəksiniz ki, üzü neçə dənə olmuş olur. Bankalarda 16 qırmızı, 18 yaşıl kürəcik, sarı kürəciklərin sayı qırmızı və yaşıl kürəciklərin ümumi sayından, bunların ikisinin bir yerdə 16 və 18-in birlikdə ümumi sayından hələ 9 ədəd çoxdur. Bu nə deməkdir? Biz sarı kürəciklər tapmalıyıq. O zaman 16, üstəgəl 18, üstəgəl 9. Bunlar bir yerdə toplasam eləyəcək 34, 34-ün üstədə 9 gəlsəm, eləyəcək 43, cavab 43, sarı kürəcik olmuş olacaq. Avtobusu 28 sərnişin var idi. 11 nəfər düşdü. Düşəndə nə olur? Çıxılır. Eləyir 17. 9 nəfər mindi. Minəndə nə olur? Artır. 26 sərnişin oldu. Rəqs dərnəyinə yazılan şagirdlərin 28 nəfəri qızdır. Bu rəqs dərnəyinə yazılan oğlanlardan 4 nəfər çoxdur. Deməli, bizim oğlanlarımız var və qızlarımız var. Bu da qızlarımız olsun. Deyir ki, rəqs dərnəyinə yazılanlar neçə nəfərdir? 28 nəfəri qızdır. Bu rəqs dərnəyinə yazılan oğlanlardan 4 nəfər çoxdur. Deməli, qızım 28 dənədir. Qızlar 28 dənədir. Deməli, oğlanlardan 4 nəfər çoxdur. Deməli, qızlar çoxdur, oğlanlar azdır. 28 çıxılsın 4, bərabərdir 24. Nəfər nə oldu? Oğlan. Oğlan. Rəqs dərnəyinə cəmi neçə nəfər şagird yazılıb? 24 oğlanımız, 28 qızımız. Bir yerdə edəcək 50. 2 şagird. Bu cəmi etmiş oldu. Əziz dostlar, bugünlük bu qədər. Hələlik.